Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Bakının mərkəzində, Qış Parkının yanında, yaxınlığında demək, gözəl, tam təmirli bir obyektimiz satışa çıxıb. Hörmətli izləyicilər, sona qədər izləyin. Bu obyekt haqqında sizə məlumatlarım verəcəm. Nəzərdə satılan bu obyekt tam təmir olunub. Bütün nə avadanlıqlar varsa, nə mebillər varsa hamısı alınıb. İstifadə olunmayıb. Yəni, bunu obyekt yiyəsində də arendiyə vermək. Bunu nəzərdə satdırım. Yəni ki, arendiyə vermədiyə görə də obyektdə nə varsa hamısı sağlam formada, belə havalandırması belə hamısı bura qurulub, qoşulub. Obyektin də kupçası var. Bunu nəzərdə satdırım. Obyekt çox böyükdür. Sadəcə burada obyektlər iki yerə bölünüb. İndi bunu hamısı sizə nəzərdə satdıracaq. Demək, bu obyektlər burada gördüyünüz kimi buranı bar kimi, çay evi kimi, yəni buranı istifadə eləmək mümkündür. Buranı kim alsa arendiyə verə bilər, ya özü götürüb işlədə bilər. Çünki burada heç nə istifadə olunmuyor. Bax, belə mebellər alınıb, qulokla üstü örtülüb, obyektdə tam təmiri hazır vəziyyətdədir. Gördüyünüz kimi, obyektdə buranın kvadratı 250 kvadratdır, obyektin özünün kvadratı. Amma arxada, indi bax, burada mən sizə bir şey deyim, arxada da ofisi cəmi 558 kvadratdır. 250 kvadrat bu hissəsidir. Buradan da arxa tərəfə binanın qabağına keçir deyə. Buradan da bir qapısı var. Sadəcə bura bağlı olduğu üçün buranın açarı tapa bilmədik deyə. Biz binanın arxasından da buranı göstərəcəm. Buranın qiymətini ayrı deyəcəm. Oranın qiymətini kisim bir yerdə, hamızın bir yerdə isə deyəcəm. Yəni orada ofisi deyən özü kvadratla hesablanacaq. Buranın hal-hazırda qiymətini deyəcəm. Bax, belə bilyardın elə özün qiyməti az deyil, baxalı bilyardır. Bax, belə səliqəli səhmanlı gördüyünüz kimi də hər şey qaydasında. Keçirik, buradan kabinetlər var burada. Baxın, bax, mebellər necə var hamısı? Təp təzə formadadır. Yəni, mən sizin nəzərdə çatdırım ki, heç nə burada istifadə olunmayıb. Çox da gözəl dizaynlarında yığılıb obyekt özü. Gördüyünüz kimi də bax, hamısı belə havalandırmaları belə hamısı obyektin sahibi qoydurub. Yəni, dizaynlarında bura yığılıb. Yenə nəzərdə satdırım, hörmətli izləyəcək. Buranın yəni üçündə kupçası var. Bu hissəsindən 250 kvadratdan tanış oldu. Bir dənə yuxarı çıxaq biz. Demək, ora mətbəxini göstərim sizə. Sonra keçək obyektin arxa tərəfdən girişini görürüm. Buradan prosesadəcə bağlı oldu deyə biz ora keçə bilmədik. Buradan qalxırıq yuxarı. Buradan da obyektə giriş hissəsini podval gedir. Bura belə deyək. Bax, bu hissəsi də mətbəx hissəsidir. Bütün avalandanlıqlarda hamısı alınıb. Bax, təzədir. Demək olar, istifadə olunmuyor, hörmətli izləyicilər. Bax, belə. Buradan da keçirik. Burada sanuzu hissəsidir. Sanitar qovşaq azadır. Bütün burada qazanxana hissəsidir. Yəni, hamısı nəzərə alınıb burada, hörmətli izləyicilər. Buranı ilə tanış oldu. Buranın indi qiyməti, mən sizə nəzərdə çatdırım. Demək, 650 min, 250 kvadrat buranın qiymətidir. 650 min, keçək ora, arxa tərəfdən danışaq, orayla tanış olaq. Bir də öbüründən giriş qora, oraya. O qırmızı da... Giriş səsində bura çöldür. Bir nədə gözləyin, bax, burada... Görürsünüz, qış parkıdır, hörmətli izləyicilər. Gördünüz kimi də bura qış parkıdır. Yəni, yolla məsafəsi buranın 30 metr, 40 metr, bax belə, məsafəsi var. Buradan da obyektə girişdir. İndi binanın arxasından keçəcək, qalan obyekti göstərəcək. Bu hissəsi 650 mindir. İki dədə girişi var. Yəni, buradan bir girişi var obyektə. Bax, buranı da göstərim. Bax, bu hissədən də girişi var. Bu göstərim. Obyektə buradan da bir giriş var, buradan da bir qapı yeri var. Yəni, girişləri normaldır, yaxşıdır. Keçən indi arxa tərəfdən obyektlə tanış olaq. Hörmətli izləyəcək, bu da indi keçdi biz binanın qabağına. Demək, sizin nəzərdə bir şey çatdırın burada. Buradan da arxadan bunun ıslat tərəfinə düşürük, bir hissədən arxa tərəfdən. Buradan düşdüyü aşağı. Burada da bir ayrıca buranın... Düşürük buradan zirzəmi hissəsinə. Demək, buradan düşdüyü,
Şimdi burada düzü kvadrat görsendir niye? 1000 manat burada bir tane obyekt verilir. Yani bu o araba 500 558 kvadratında 250 oradığı obyekt. 300 demek bak burada da bir geniş bir yer var. Bak burada. Harcasa bir 100 kvadratlı bu arazidir. İndi ben bu obyekt arayında da dedi. Biz oradan girebilmedik. Starşim götürürler. Burada hamamda kabağdan yolu var. İndi onu da göstereceğim. Buradan da girişi var. 1000 manat veriblər arayın diye. Yani bunu nəzərdə satdırın. 1000 manat arayın diye veriblər. Buradan düz sıklarda girişdir. Sıklarda oran arayın diye veriblər 1000 manata. Ofşi cəmiyi obyekt qarışıq. 558 kvadratın bir hissəsi arayındadır 1000 manata. Bu qapı ama obyektə çıxan qapıdır. Bayağıları obyektdən dediğim qapı var. Çöldən içeriden bir insan görsün. Həmin bu obyektin qapısıdır. Sadece bağlı. Buranı açan tapa bilməmişik. Hürmətli izləyicilər. Bak nəzərdə çatdırıram. Bak bu obyektdə. Gördüğünüz kimi. Bak bu obyektin skladı olan arenanın qapısıdır bura. Bura sadece skladdır. Yani 558'dən əlavə sadece biz gidə bilmirik bura. 558 kvadrat, 250 kvadratı obyekt, yani təmir obyekti hazırdır. Bir de kalan kvadratlar 558, 250, 800 ne yerde kalırsa hamısı bir yerde ama kvadratlar 1500'den hesablanıp verilebilir. Obyektli zattı bir yerde. 558'i 1500'den kvadratını almak olar. 1500'den. Qabağdan da arkadan da girişi var. Buradan da sıklaş kimi belə girişi var. Bu da obyektin iki tane girişidir. Bak belə. Bunu sonunda yine çektim ki yani məlumatınız olsun. Obyekt böyük obyektdir. 508 sadece bölünüm hissəsi yerlərə bilir. Binanın qabağından arxası bu yerdir. Yol tərəfi, diş parkına çıxan və yaxud tərəfdir. Bir de bu hissəsidir. Belə, hörmətli izləyicilər. Yenə nəzərdə... Yox, ehtiyac yoxdur. Çatdırdım. Nə varsa hamızın dedim sizə. Demək, 558 kvadratdan, 650, 1500 kvadratdan hamızı bir yerdədir. 1000 manat arendadadır. Sklad kimi. Amma bu təzə obyektlə verməyiblər. Kim varsa özü işlədə bilər ya da arendəyə verə bilər. 508 kvadrat 1500-dən hamısını almaq olar ya da obyektin özü 650 mindir. Kupsası da var. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Sona qədər də izlədiyiniz üçün təşəkkür edirik.